bir çox ərazini içməli suyla təmin edən Ceyranbatan su anbarı. Növbəti süjetdə suyumuzun evimizə qədər keçdiyi yoldan danışacağıq. Səbinə Qurbanın xüsusi reportajı var. 186 milyon kub metr su tutumuna malik olan Ceyranbatan su anbarı vasitəsilə Bakı şəhəri də daxil olmaqla Abşeron rayonu və Sumqayıt əhalisi su ilə təmin olunur. Amma bu içməli su əhaliyə verilməzdən əvvəl təbii ki, emal prosesindən keçir. Su anbarın sahilində tikilmiş su təmizləyici qurğular kompleksində emal edilir. Bir neçə texnoloji təmizləmə prosesindən keçir. Ceyranbatan suyunu biz göldən götürərək 3000 mikronluq, yəni 3 millimetrin üstündə olan əsas hissəcikləri saxlayırıq ilkin mərhələdə. Onlar tutulandan sonra Xamçı anbarına suyumuz daxil olur. Xamçı anbarından götürdüyümüz suyu 0,2 millimetr, yəni 200 mikron həddində olan süzgəçlərdən keçirdirik və bildiyiniz kimi oradan keçən su ultra süzgəç modullarına daxil olur. Ultra süzgəç modullarında 30 nanoya qədər, yəni belə deyək, 13-də -9-a qədər olan hissəciklər, həll olmayan duzlar, bakteriya, virus, hamısı bu süzgəçlərdə təmizlənərək təmiz su anbarına ötürülür. İstehsal gücü 1 milyondan yuxarı, bəzi halda milyon yarım, milyon 300 min, milyon 400 min günlük istehsalımız olur. Burada nəzarət ölçü cihazları daha əhəmiyyətli hesab olunur. Çünki diqqət edilməzsə, təzyiq qalxaraq partiya və su süzülmədən birbaşa istifadəyə ötürülə bilər. Bəzən olur ki, biz evimizdə suyu açanda qəribə bir rəng hiss edirik və yaxud da bəzən olur gün hiss etmişik. Bunlar nə ilə bağlıdır bəs, əgər bu qədər filtrizasiya prosesindən keçirsə? Şəhər şəbəkəsində o qədər çox boru sistemi olduğundan, bunlar da metal borulardır, bunlara küllü miqdarda vəsait lazımdır, hamısı yenilənməlidir. Boru sistemi köhnəldiyindən, buradan keyfiyyətli su çıxmağına baxmayaraq, MTK-nın ambarları deyilir, binalar tikirlər, onların özlərinin öz həyətində ambarları olur. O ambarlar da gedir, o ambarlar yuyulmur, təmizlənmir, çirklənmə mənbəyini orada çevrilir. Eyni zamanda maşınlar kəmərdə hər hansı bir qaza baş verərsə də, sorma nəticəsində o da qısa müddətdə olur. O qaza aradan qalxana qədər həmin xəttə geri sorma nəticəsində boruya daxil olan su gedib hansısa kraftdan çıxmalıdır ki, sonrakı mərhələsi təmiz olsun. Su süzgəcilərinin ümumi istismar müddəti 5 ildir və buna görə də mütəmadi olaraq bu dəyişmə prosesləri həyata keçirilir. Hazırda da elə yeni su süzgəciləri quraşdırılır. İstismar müddəti 5 il verilir. Ceyranbatan suyunun keyfiyyəti, bulanlığının aşağı olmasını nəzərə alaraq biz bunları 7-8 il işlədə bildik. Bu su süzgəcilərinin özünün təmizlənmə prosesi də olurmu, yoxsa necə? Bəli, deməli müəyyən müddət 1 saat istehsal eləyəndən sonra o zamanına baxaraq, bəzən 45 dəqiqə istehsaldan sonra süzgəcilər dayandırılır, özü-özünü yuma prosesini icra eləyir, istehsal elədiyi su vasitəsilə kimyəvi yumalarla da davam elətdirir. Onda H-klor deyilən kimyəvi maddə var, bununla kimyəvi yuma verilir. Bu kimyəvi yuma tam effekt verməsə, o yerli kimyəvi yumadan da istifadə olunur. Bir gün kimyəvi maddə içəri geri verilərək hərəkət elətdirilir və süzgəçlərin lifləri tam təmizlənəndən sonra yenidən su ilə yuyulur və süzgəc istismara buraxılır. Emal edilmiş su birbaşa əhalinin istifadəsinə verilmir. Laborator müayinədən də keçirilir. Həm xam sudan, həm də emal olunan sudan nümunələr götürülür, tərkibi yoxlanılır. Ən əsas iki parametr var ki, suyun bulanlığı və suda qalı xlorun miqdarı 24 saat ərzində hər saat olaraq yoxlanılır. Bulanlığın da, qalı xlorun da limiti var, normativ qoyulub. Əgər o normativ keçirsə, biz lazımi yerlərə xəbər veririk.
qarşısı alınır. Əgər siz krantı açdınız, oradan sizin ürəyin zəif də olsa, xloriyi vurursa, bu heç də təhlükəli deyil. Çünki yay sezonunda xlorun miqdarını müəyyən qədər cüzi də olsa artırırlar ki, bu xəstəliklər filan olmasın. Mərkəzin əsas beyin otağındayıq. Bütün proseslər buradan idarə olunur. Sistemin avtomatik idarə edilməsi otağından məhz bütün proseslər monitor vasitəsi ilə izlənilir. Buradan onlara müdaxilə də edə bilirik manual bir vəziyyətdə. Əgər ehtiyac olarsa, hər hansı bir moduldakı, tək bir moduldakı misal deyirəm, var olan təmizləmə prosesini mənim o an diyandırmağımı və həmin modulun içərisində drain eləməyimi istəyə bilərlər, ehtiyac ola bilər. Mexaniklərin və energetiklərin, avtomatiklərin görəcəyi hər hansı bir işdən. Onu buradan müdaxilə edə bilirəm. Bugün Sumqayıt şəhəri, Abşeron, Xəzər, Sabunçu və Suraxanı rayonlarının əksər hissələrinə verilən su Ceyranbatan emal olunur. İçməli suyu istehlakçılara çatdırmaq üçün su təmizləyici qurğular kompleksindən 6 ədəd iri diametrli su xətti çəkilib. İkisi Maştağ anbarına, üçü Binəqədi mərkəzi nasos stansiyasına, biri isə Sumqayıt şəhərinə içməli su nəqli ilə məşğuldur. Həmişə dolu vəziyyətdə gördüyümüz Ceyranbatan su anbarının özü isə Samur çayından qidalanır. Səbinə Qurban, Cavad Cəfərov, ARB xəbər.